بسم الله الرحمن الرحيم والحمد لله رب العالمين والصلاة والسلام على سيدنا ونبينا محمد صلى الله عليه وآله وعلى أهل بيته الطيبين الطاهرين المعصومين واللعن الدائم على أعدائهم أجمعين آمين يا رب العالمين. Her birinizi İslam salamıyla selamlıyorum. Esselamu aleykum ve rahmetullahi ve berekatuh. Allah tebareke ve teala hayatımızı nurlu karar versin. Bizi akıbeti hayırlı olanlardan karar versin. Bugünkü söhbətimiz bir daha Bəqərə suresinin ayelerinin kısa şerhidir. Bəqərə suresinin 17. ayesine çatmışıq. Allah teala münafiklerin ve zahirde İslam'ı kabul etmiş kimi gösteren, lakin batinde kafir olanların halını bizlere söylüyor. Ve bu ayelerin bildiğiniz kimi her birimize aidiyeti var. Yani insanlar yalnız bu ayeni kadimde Peygamber salavatullahın zamanında olan iki üzlülere, münafiklere aid etmemelidir. Ayet bugünümüze de şamildir ve bugün bizim hayatımızda da bu şeyler olabilir. Yalan danışmaq, iki üzlülük, hilə, həsəd, kin, bu kimi xüsusiyyətlər, yalan danışmaq və başqasının bədbəxtliyi üzərində öz xoşbəxtliyini qurmaq münafiqlərə aid olan xüsusiyyətlərdir. Və hər zaman yaxşılığın qabağını kəsmək, bu kimi keyfiyyətlərə, bu kimi xüsusiyyətlərə insan, belə deyək, malik olarsa, onun həyatı bərbad olar. O, bu dünyada da və ahirətdə də bədbəxtlərin sırasında olar. Allah Teala buyurur: "Məsəluhum kəməsəlilləzi istavqada nəran, fələmmə əddaət mə havləhu, zəhəballahu binurihim, və tarakahum fi zulümətin lə yubsirun." Münafiklərin həyatı bənziyir o insana ki, onlar səhrada sanki gedir. Səhrada gedən bir insana bənzədir. Gecə vaxtı qaranlıqda, səhradadır. Nə bir yer yoxdur orada dayansın, ışıq götürsün, nə bir od yoxdur orada onu qalasın, isitsin. İndi oradan buradan bir iki ağaç tapıbdır, istəyir onu yandırsın. Elə ki yandırar, fələmma məsəluhum kəməsəlilləzi istavqada naran, fələmma adaət. Elə ki yandırır. Yandıran da odun ışığı, belə deyə, ziyası ətrafı bürüyər. Alovun ziyası ətrafı bürüyər. Ma havləhu, onun ətrafını, həmin insanın ətrafını bürüyər. Zəhəballahu binurihim, Allah onların nurunu əlindən alar. Bunların halı həyatda ona bənziyir. O qədər həyatları yalan, o qədər həyatları, belə deyək, zahirdə özünü müsəlman göstərib, batində kafirlik üstündə qurulub. Yalanlar üstündə, yaltaqlıq üzründə, hilə üstündə qurulub deyə Allah bunları bənzədir ona. Bir insan alovu yandırar, lakin bir anın içərisində od sönər. Niyə? Gedir ki, başqa bir odu gətirsin, yandırsın. Allah neməti əlindən alar. Nuru, İslamı onların əlindən alar. O gözəlliyi istəmirlərsə də Allah onlardan götürər, nemətləri götürər. Allah Peyğəmbəri və Əhl-i Beyti bizlərə nümunə göndərib. Onlar nurdular. İstəmədilər o nuru. Qur'an-ı Kerim'i Allah Teala nur olaraq göndərib. Zəhəballahu binurihim. Allah onlardan nuru götürər. Yəni, əgər insan Allah dediyinlə getməzsə, Allah verdiyi neymətlə razılaşmazsa, Allah ondan alar o neymət. Allah can sağlığı veribdir, alar. Allah təbarəkə və təala xoşbəxt ailə veribdir, onun qədrini bilməzsən alar. Allah sənə Qur'anı göndərib hidayət tapasan, istəməzsənsə əlindən alar. Belə ki, sən qulağın belə onu eşitmək istəməz. Qəlbin belə artıq ondan uzaqlaşar. Günahlara və zülmətə gedər. Cənnətə gedən qapıya tərəf getməz. Zəhəballahu binurihim. O çalışır. Güya ki, qaranlıqda nəsə eləyəcək. Allah bənzədir ki, bir iki dənə od yandırdın, odun işığı biraz gəldi, amma Allah nuru apardı.
Ziya oddadır, demir odu apardı, demir odu söndürür. Onlar elə hesab eləyirlər ki, həqiqətən həyat onlar üçün səadətdir və xoşbəxtlikdir. Bugün vəzifədə olmaq, bugün hansısa bir məqamda olmaq, hansısa pula, sərvətə malik olmaq və yaxud ictimai mövqeydə cəmiyyət içində seçilmək, hansılar tərəfindən hörmət və güya ki, izzət sahibi olmaq. Bugün onların təsəvvür elədiklərinin hamısı zayi olub gedər. Demir Allah onu söndürər. Onlar elə hesab eləyərlər xoşbəxtdirlər. Onlar elə hesab eləyər ki, od var, qızınacaqlar. Od var həyatda onlar üçün o qaranlıqda güya ki bir işıq saçacaq. Amma saçmaz. Zahaballahu binurihim. Allah onlardan o nuru alar. Allah Qur'anı götürər onların arasından. Əllərindən alar. Evlərində saxlayarlar, oxumazlar, əməl eləməzlər. Qur'an-ı Kerimin danışan peyğəmbəri görərlər, amma ona iman gətirməzlər. Bu ayələr gələn zamanda zahirdə müsəlman kimi özünü göstərən iki yüzlülər, münafiqlər var idi. Hansıqlar ki, peyğəmbər və peyğəmbərin özünə başladılar zülm etməyə. Hər zaman peyğəmbərə zülm edirdilər. Həyatda peyğəmbərin sözlərinə əməl eləmirdilər. Uhud döyüşündə olsun, Bədir döyüşündə olsun, Əhzab döyüşündə olsun. Bütün zaman peyğəmbər sallallahu xəyanət etməkdə davam edirdilər. Zahirən özlərini müsəlman göstərir, bəli biz də qoşulmuşuq, görürdülər İslamın şövkəti dünyanı bürüdü, görürdülər ki, artıq Peyğəmbər salavatullahın ətrafında adamlar var, qalıblar, nə kafirlər tərəfə gedə bilirlər, nə bunların tam mənada qaynayıb qarışa bilirlər. Keçən dəfə dediyim kimi, ortada qalıblar, muzəbzəbinə beynə zəlik, bu ikisinin arasında qalıb, lə ilə haulə və lə ilə haulə, nə gələ bilirlər haq tərəfinə, nə gələ bilirlər münafiqlər tərəfinə. Baha doğrusu kafirlər tərəfinə, nə möminlər tərəfinə. Qalıblar ortada. Allah onlardan nuru aldı. Peyğəmbər salavatullah onlara hər şeyi dedi. O gözəllikləri göstərdi, xoş xasiyyəti göstərdi, insani dəyərləri ona göstərdi. Peyğəmbər salavatullah əhl-i beyti Aliyyəl-Mürtəzə, Fatimə-i Zəhra, Həsən-il-Müctəba və Hüseyn-i-Şəhid-i Bikərbəla, İmam Hüseyin-i-Səlam. Hər şeyi bunlara göstərdi. Lakin bunlar ona İman gətirmədilər. Bundan faydalana bilmədilər. Hətta sağlığında Peyğəmbər salavatullah dedi, bir qələm gətirin, kağız gətirin, mən bir söz yazım, heç vaxt azmayacaqsınız. Gəldi onların içərisində biri dedi ki, İnnə həzər rəcül ləyəhcür. Bu kişi, hətta Peyğəmbər demir, bu kişi sayaqlayır. Peyğəmbərə sayaqlayır sözü deyib qoymadılar yazsın. Və Peyğəmbər salavatullah buyurdu ki, çıxın otaqdan. Yəni, məsələlər məlum idi. Burada zahirdə müsəlman olanlar, özünü müsəlman göstərənlər, amma batində kafirlərlə birgə olanlar. Allah əllərindən nuru aldı, Peyğəmbəri götürdü. Onlar harada qaldı? وَتَرَكَهُمْ ف۪ي ذُلُمَاتِ Allah onları zülmətlər içərisində qərar verdi. Nur getdisə, qaranlıqlar qalır. Nur birdir, zülmətlər çoxdur. Allah təbarəkə və təala özü göylərin və yerin nurudur. Qur'an-ı Kerim nurdur. Qur'an-ı Kerimi bizə danışan Muhammed sallallahu aleyhi və aleyh nurdur. Onun əhl-i beytin nurlardır bizlər üçün. O nurdan uzaq qalarsan, həyatın zülmətə dönər. Heç vaxt çıxa bilməzsən. Bənzətdim keçən səfər dedim, onlar bənziyirlər günəşə. Qur'an bənziyir günəşə. Peyğəmbər bənziyir, əhl-i beyti bənziyir günəşə. Kimlər üzünü tutub günəşə tərəf addımlayarsa, qaranlıq və kölgə, zülmət qalar arxada. Onlar asta-asta da geçsələr, tez də geçsələr, zülmət bir santimetr də belə onları keçməz. Onların nə ictimai həyatı, nə iqtisadiyyatında zülmətlər olmaz. Onların fərdi həyatında zülmət olmaz. Onların bütün həyatı nur içində olar. Amma elə ki, sən arxanı çevirdin günəşə və üzünü tutdun, qaçdın ondan. Zülmət qalacaqdır sənin qabağında. Ha istəyəsən, çıxasan, çıxa bilməzsən. Asta-asta da geçsən, sürətlə də qaçsan, zülmətdən çıxa bilməzsən. Çünki sən Peyğəmbərə və əhl-i beytinə arxa çevirmişsən. Çünki sən bugünkü gün Stalinə iman gətiribsən. Sən Leninə iman gətiribsən. Sən bugünkü gün Peyğəmbər salavatullahın dediyi insana yox, ona zülm eləyənlərə iman gətiribsən. Xanım Fatimə-i Zəhrayını öldürənə iman gətiribsən. Zülmət içindəsən, zülmət. Allah hər yerdədir. Allah təbarəkə və təala bir məkanda olsun, o bir məkanda olmasın deyil. Allah tərəkəhum fi zulümat, onları zülmətdə tərk eləyər. Bu mənada deyil ki, Allah həmin yerdə olmaz. Biz birini tərk eləyəndə oradan ayrılırıq və onunla bir yerdə olmuruq.
Allah təbarəkə və təala onları tərk edər, yəni onlardan kənarda qalar demək deyil. Allah hər şeyi əhatə etmişdir. Mənası budur ki, Allah təbarəkə və təala onları öz başına bıraxar. Zülmətdə qalarlar. Allah təbarəkə və təala nimətləri əlindən alanda, Peyğəmbəri, Əhl-i Beytini, o gözəllikləri əllərindən alanda, onlar həyatda zülmət içində qalarlar. Elə bilərlər ki, işıqdır. Bax, o odları yandırıblar. Elə bilirlər işıqdadılar, elə bilirlər səadətdədilər. Lakin hər şey xəyal, hər şey sehir, hər şey cadu hesablayırdılar. Reallıq dəyişməz. Həyatda insanlar müxtəlifdir. Sən hesab elədiyinlə həqiqət dəyişmir. Yəni, su sudur. Sən ona ayrı ad qoymaqla o suluğundan çıxmaz. Od oddur. Nur nurdur. Sən onun adına ayrı şey qoymaqla o dəyişməz. Allah təbarəkə və təala buyurur ki, həqiqətən siz bunun nəticəsini görəcəksiniz, o bəlanı görəcəksiniz. Və o azğınlığın nəticəsində Peyğəmbər salavatullahdan kənar qaldınız, dediniz ki, bəli, bu sehr eləyir, cadu eləyir, müxtəlif xəyallar qurdunuz öz aləminizdə. Amma cəhənnəmə gedəndə cəhənnəmə getməyi də mi xəyalı hesab eləyəsiniz? Xeyr. Onda da deyərsiniz, bu da sehirdir. Onda da deyərsiniz, bu da cadudur. Amma reallıqdır, onu dəyişənməzsən. Bəli, zəhəballahu binurihim və tarakahum fi zulümat. Onları zülmətdə bıraxar. İqtisadi həyatlarında zülmətdə olarlar. Həyatlarında, hər bir sahədə, öz fərdi həyatlarında, ictimai həyatında. Elə bilərlər xoşbəxtdirlər, amma xoşbəxt deyirlər. Bu dünya müvəqqəti verilibdir. Summun. Lə yubsirun, onlar görməzdər. Təbii ki, nur əllərindən getdirsə, qaranlıqdadırsa, qaf qaranlıqda qalıb görməyəcəkdir. Allah onları belə vəsb edir. Summun, bukumun, omyun, fəhum lə yarciun. Onlar bənziyirlər kara. Amma kar ki cürdür. Kar var ki, nə vaxtsa eşidib, bugün sadəcə olaraq hansısa bir səbəbdən indi eşitməyə aradan gedib. Vaxtı ilə eşidib. Omyun. Kördür. Bukumun, laldır. Bukumun, omyun. Laldır, lal ki cürdür. Biri var ki, danışa bilirdi, indi hansısa bir səbəbdən lal oldu. Biri var, omyun. Kör idi. Amma nə vaxtsa görürdü, indi gözünə hansısa bir səbəbdən, bir, deyək, səbəb oldu, gözləri kör oldu. Bu ayrıdır. Allah bunların fitrətinin bağlandığını deyir, qəlblərinin bağlandığı deyir, öz əməllərinin nəticəsində kar olublar bunlar. Elə anadan gəlmək kardılar. Allah bənzədir bunu summun, bukumun, anadan gəlmək aldılar. Omyun, anadan gəlmək kordular. Fəhum ləyərciun, ona görə də qayıda bilmirlər. Ona görə də istiqamət tapa bilmirlər. Özləri bu cür haldadır. Kökləri üstündə bitibdir otları və haqq yoluna gəlmək istəmirlər. Allah bunları bənzədir. O adam ki, nə vaxtsa eşidibdir, indi nə isə eşitməyəndə, ən azından xəyalında, düşüncələrində, kiminsə danışanda onu düşünə bilir ki, bu adam nəsə deyil. Onun o haqda məlumatı olur. Bir adam lal olanda, danışma bacarmayanda, əgər nə vaxtsa danışıbsa da, danışmaq haqqında düşüncəsi və təsəvvürü olur. Kör adam, əgər bir zaman hər şeyi görürdüsə, indi nə isə görmürsə, bu demək deyil ki, o nə isə təsəvvür eləyə bilmir. Sən deyəndə qırmızı, o gözləri görməsə də, o qırmızını beynində təsəvvür eləyə bilir, ağ rəngi təsəvvür eləyə bilir. Eləcə də həyatda nə danışırsan, yaşıllıq, evlər, o eşitdikcə hər şeyi təsəvvür eləyir. Amma o adam ki, qəlbi elə anadan gəlmək ordu. O, heç zaman düşünə bilməz. Sən qırmızı dedikdə və yaxud yaşıllıqdan danışanda o heç vaxt yaşıllıq görməyibdir yaşıllıq haqqında təsəvvürü də olsun. Bu adamların gözləri ola bilər görsün, amma qəlb gözləri görmür. Ola bilər qulaqları eşitsin, çox gözəl də eşidir. Deməyin ki, elə bunlar zatən belə kardılar. Çox gözəl eşidirlər, yaxşı-yaxşı musiqiyə qulaq asır, haram-haram musiqilərə. Yox, çox şeyləri misal üçün görür, hər cür şeylərə baxar. Laldır. Nə mənada laldır? Çox yaxşı danışır. Dili yerində, söhbəti yerində. Kardır, bunlar haqqı eşitməz. Laldır, heç zaman düz sözü haqqı danışmaz. Dilində qeybətdən, haramdan başqa bir şey olmaz. İnsanların arasını vurub fitnə salmaqdan başqa bir şey olmaz. Omyun, onlar haqqı görməz, ayılmaz. Ona görə də ləyərciun. Onlar qayıtmaz, qayıtmaz, pis əməllərindən qayıtmaz.
Yani la yerciuna an gayyihim ve an zunubihim, ne günahlarından ne o eğri yollarından kayıtmaz. Bir de var la yerciun, yani la yerciuna ila'l hak, la yerciuna ila'n nur, hakka kayıtmazlar, nura kayıtmazlar. Onlar azgınlıklarında kalarlar. Ona göre Allah tebarek ve teala bizlere istiyor desin ki, bakın, ayılın, çalışın kalbiniz kör olmasın. Çalışın kalbiniz saf olsun, diliniz lal olmasın, hakkı danışın, hakikati danışın, günahlardan uzak olun. Çalışın gözleriniz kör olmasın, Allah Kur'an-ı Kerim'i koyubdu, hoş adamın halına ki baxa, ibret götürə. Hoş adamın halına ki başına gelenleri görə, bu musibetleri görə, ibret götürə. Bizim başımıza musibet gələndə də ayılmırıq. Güneş çıxır, elə bilir yadidir. Amma Allah təbarəkə və təala öz nişanəsini göstərdi bizə. Pərdəni qabağına çəkirik ki, heç pəncərədən də düşməsin. Yağış yağır, deyir ki, Allahı bir yada sal, şükür elə, nimətdir, Allah göndəribdir. Tez başına bir çətir tutur və yaxud da evə daxil olur, yağışdan da qaçır. Allahı yad eləməkdən uzaqlaşır. Allah yüzlərlə hadisəni ətrafımızda göstərir. Bu korona xəstəliyinin özü də bir səbəbdir. İnsanlar bəlkə ayılalar, insanlar bəlkə Rəbbinə tərəf qayıdalar. Bəlanın formaları var. Bəzən bəla zəlzələ ilə olur. Gəlir, yerlə yeksan eləyir. Bəzən bəla bir insanın başına gəlməyindən olur. Gəlir, zülm eləyir Stalin kimi. Bəzən bəla belə xəstəliklə olur, gəlir, birdən görsən nə qədər insanlar gedir. Bəla müxtəlifdir. Allaha pənah aparaq, Allahdan kömək istəyək. Allahım qəlblərimizi işıqlandır, Allahım gözlərimizi aç, Allahım qulaqlarımızı aç. Peyğəmbəri bizə nur göndəribsən, xanım Fatimə-i Zəhranı bizə nur göndəribsən, Əhl-i Beyti göndəribsən. Onların həyatına bir baxaq, onların həyatından ibrətlər alaq, dərs alaq, ayılaq. Allah bizə bunu göstərir. Bir kəlmə deyim, inşallah sözümü tamamlayayım. Bir nəfər bazarda əyləşir. Gələn gedən görürsüz bazarda biri soğan satar, biri misal üçün alma satar, biri çörək satar. Hələ bir şey satır. Bu da əyləşib bir nəfərdir, deyir, əbiyul hikmə, əbiyul hikmə, hikmət satıram. Bir nəfər keçir onun yanından. Görür ki, elə dəlləkdir bu da. Elə hey bu... Deyir ki, mən hikmət satıram, hikmət satıram. Gəlir, nədir bu satdığı? Deyir, aqsaqqal, hikmət nədir? Deyir ki, mən hikməti gərək deyəm sənə, pulunu verəsən deyəm. Neçəyə satırsan? 200 manata. Belə deyək, o dövrün dilindən 200 dinara. 200 manata satıram. Bu keçir, baxır, görür, hərə bir şey satır. Bu nəsə qeyri-adi bir şey satır. Bu da dəlləkdir. Baş qırxır, saç qırxır. Yəni, dəlləkliklə məşğuldur. Elə gəlib oradan keçən bu insanı görəndə deyir ki, qoy bir dəfə də olsun da həyatda belə bir şey ilə sınayım. Pulunu verir, deyir, indi o hikməti mənə denən. O hikməti ondan soruşanda qayıdıb deyir ki, İza aradtə əmran fafakir fiyə ava qibi, bir şeyi tutmaq istəyəndə mütləq onun axırını fikirləş. Deyir və durub gedir. Dəllək əlində qalıbdır pul, o tərəf bu tərəfə hey hərlənir. Mən bunu baha qiymətə aldım, 200 manat aldım, neçə günlərlə işlədiyim pulun müqabilində aldım. Bu da bir söz dedi elə, bunu nə cür eləyim yaddan çıxmasın. Gedir dəlləxanada bir neçə yerə yazır, biri də həmin o ülgücün üzərinə yazır. Hansı ki onunla saçı qırxır. Onun üzərinə yazır ki, bir şeyi istədinsə onun axirətini, aqibətini fikirləş. Günlər keçir, bir zaman vəzir öz şahını qətlə yetirmək istəyir, amma bir vasitə axtarır ki, onu aradan götürsün, o, belə deyək, başçını aradan götürsün, şahı öldürsün. Hey fikirləşir, kimi eləsin? Şahı həmişə saçını düzəldən, saqqalını düzəldən, elə dəlləyi fikirləşir ki, dəllək olsun. Gəlir ona, deyir ki, gəl bu işi tutaq. Dəllək qayıdıb deyir ki, məni bu işdən uzaq elə. Deyir, yox, mənə sənin köməyin lazımdır. Bilirsən, mən onu öldürəndən sonra hakim olaram, səni də öz vəzirim qoyaram. Hər nəysə bunu razı salır bu işi görməyə. Dəllək gəlir şahın saçını düzətməyə, saqqalını düzətməyə. Məşğul olanda ülgüc əlində istəyir ki, bunun boğazını kəssin. Birdən ülgücün üstündə söz gözünə sataşır. Bir işi etmək istədikdə mütləq onun axırını fikirləş. Sözünü baxır və bir anlıq deyir, mən bu işi elədim. Sabahları mənim başıma bir hadisə gəldi. Bu məni xəyanətdə hesablayacaq.
xain hesablayacaq. Nəysə şah baxır ki, bunun saçını düzəltmək istəmir, dayanıb, deyir, niyə belə dayanıbsan? Deyir ki, belə bir hadisə eləmək istəyirdim, sənin ölümün mənim əlimdə idi. Lakin mən bir anlıq fikirləşdim, bax, mənə vəzir bu cür bu cür demişdi. Mən fikirləşdim ki, səni öldürəcəyəm və bu şah olacaqdı. Lakin mən xaini heç vaxt vəzir götürməyəcək, ona görə ki, xainlə heç zaman etibar olunmaz. Bizlər də həyatda gərək ayıq olaq. Gərək bax belə, hər zaman fikirləşək, bir şeyi eləmək istəyirsənsə, mütləq axırını fikirləş. Düşün, Allah Qur'an-ı Kerimi bizlər üçün qərar verdi həyatda. Bu dünya bizə müvəqqətidir, yeməyimiz, içməyimiz, hər şeyimiz olar. Lakin gərək biz də ayıq olaq, axırımızı fikirləşək. Bu dünyada peyğəmbərlər gəldi, biri gəlib deyəndə ki, filan yerdə bir qəza baş veribdi, hadisə baş veribdi, onun sözünə inanırıq. İkisi gələndə, üçü gələndə, beşi gələndə. İnanırıq, daha yəqin hadisəl olur və biz yəqinliklə deyirik ki, belə bir hadisə baş veribdir. 124 min Peyğəmbər sallallahu aleyhi və cəmiyin gəlib deyibdir ki, bəli, ölümdən sonraki həyat mövcuddur, ayılın, elədiyiniz əməllərin mütləq cəzası veriləcəkdir. Ona görə bizlər gərək ayıq olaq, ona görə gərək biz kindən, küdurətdən, bu münafiqlərə aid olan xüsusiyyətlərdən özümüzü paklayaq, yaltaqlıqdan özümüzü uzaqlaşdıraq, həsəddən özümüzü uzaqlaşdıraq. Allah bizi xoşbəxtlərin sırasında qərar versin. Allah təbarəkə və təala bizi hikməti dərk eləyən, Qurana baxan, o nurdan möhkəm yapışanlardan qərar versin. Allahım, sənə and verirəm izzətinə, cəlalına, bizi aqibəti xeyirli olanlardan qərar verginən. Allahım, sənə and verirəm izzətinə, cəlalına, Peyğəmbər əhli beyti hörmətinə, xəstələrimizə şəfa verginən. Ölənlərimizin ruhun şad etkinən, şəhidlərimizin ruhun şad etkinən. Bizi Qurani kərimi öyrənən, ondan faydalanan, əhl-i beytin sözlərinə əməl eləyənlərdən qərar verginən. Bugünkü söhbətimiz bu qədər. Vəssəlamu aleykum və rəhmətullahi və barakatuhu.